Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ermənistanla Azərbaycan arasında sərhədlərin müəyyənləşməsi üzrə Delimitasiya Komissiyasının nümayəndələrinin görüşü avqustun sonunda Moskvada keçiriləcək. Bu barədə Ermənistan Baş Nazirinin müavini Mqer Qriqoryanın ofisindən bildirilib. Məlumata görə, iclasın gündəliyi hələ ki məlum deyil. Xatırladaq ki, sərhədlərin müəyyənləşdirilməsi çərçivəsində Azərbaycan və Ermənistan Baş Nazir müavinlərinin ilk görüşü mayın 24-də baş tutub. Lənkəran rayon icra hakimiyyəti başçısının sabiq müavini Rasilə Arif qızı barəsində açılmış cinayət işi məhkəməyə göndərilib. Bu barədə Lənkəran rayon prokurorluğundan bildirilib. Belə ki, Lənkəran rayon icra hakimiyyətinin başçısının sabiq müavini Rasilə Arif qızı tərəfindən Lənkəran şəhər Əliyev adına 4 nömrəli humanitar təmayüllü məktəb liseyin 9-cu sinif şagirdinə qarşı fiziki zorakılıq hərəkətlərinin edilməsi faktı ilə bağlı Lənkəran rayon prokurorluğunda cinayət işi başlanılıb. İstintaqla Rasilə Arif qızının 2022-ci il iyulun 14-də atistat verilməsi bəhanəsiylə xidməti sürücüsü vasitəsilə şagirdi yaşadığı evə gətizdirib vəzifəli şəxs kimi xidməti səlahiyyətlərinin hüdudlarından açıq-aşkar surətdə kənara çıxaraq yetkinlik yaşına çatmadığını nəzərə almadan yeniyetmənin mobil telefonunu əlindən alıb şəxsi məlumatlarını yaxın qohumlarının mobil telefonlarına göndərməklə sonuncunun hüquqlarına və qanuni mənafelərinə mühüm zərər vurmasına, həmçinin ona sağlamlığa zərər vurmayan bədən xəsarətləri yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Toplanmış sübutlar əsasında Rasilə Arif qızına Cinayət Məcəlləsinin 309.1-ci maddəsi ilə ittiham elan edilməklə cinayət işi baxılması üçün adiyyatı üzrə Lənkəran rayon məhkəməsinə göndərilib. Avqustun 22-sində Ağcabədi rayonunun Xocavənd kəndi ərazisində 1965-ci il təvəllüdlü Qırımxan Qasımovun elektrik cərəyanı vurması nəticəsində aldığı xəsarətlərdən ölməsi faktı ilə bağlı rayon prokurorluğunda araşdırma aparılır. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Qeyd edək ki, Qırımxan Qasımov Azərsu Açıq Səhimdar Cəmiyyətindən əməkdaşı imiş. Bakıda quldurluq edən şəxslər saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, avqustun 20-sində Sabunçu rayon polis idarəsinin 13-cü polis bölməsinə Bakıxanov qəsəbə sakini Kərimovun evinin qapısını biri qadın olmaqla naməlum 3 nəfərin qonşu adı ilə açdırmaları, mənzilə daxil olarkən həmin şəxslərdən birinin əlindəki bıçaqla Kərimovu hədələyərək öz nahiyəsinə yumruq vurması, digərlərinin isə evi axtardıqdan sonra oradan qaçmaları barədə məlumat daxil olub. Bakı şəhər baş polis idarəsi Cinayət Axtarış İdarəsi və 13-cü polis bölməsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində quldurluq əməlini törətməkdə şübhəli bilinən Füzuli rayon sakini əvvəllər məhkum olunmuş Əhmədov, Bakı şəhər sakinləri əvvəllər məhkum olunmuş Babayev, Əliyeva və Muradova saxlanılıblar. Faktla bağlı araşdırma aparılır. Bakıda bir sayılı şəhər klinik xəstəxanasında xoşagəlməz anlar yaşanıb. Bu barədə görüntülər sosial şəbəkələrdə paylaşılıb. Bildirilir ki, xəstəxanaya müraciət edən şəxslər əvvəlcə növbə üstündə mübahisə ediblər. Daha sonra əsəbləri taruma çəkilən tərəflərin davasına ətrafdakılar müdaxilə edib. Həmin görüntüləri təqdim edirik. İranlı diplomat İranın Əfqanistan və İtaliyadakı keçmiş səfiri Əbülfəzl Zöhrəvənd müsahibəsində Azərbaycan və Türkiyə haqqında dırnaqçı bəyanatlar verib. Telegram kanalında yayılan məlumatlara görə diplomat belə deyib. Stat. Türklər Zəngəzuru da almaq istəyirlər. Onlar bizim Ermənistanla bir neçə kilometrli sərhədimizi də kəsmək istəyirlər. Xameyni bununla bağlı lazımi xəbərdarlığı edib onlara. Naxçıvan və Qarabağ məsələsi bizim əleyhimizə bitdi. Naxçıvan tamamilə İrana birləşməlidir. Naxçıvan bizimdir. Türkiyə ilə Azərbaycan arasında birbaşa yol, hətta yeraltı tunel çəkilsə belə bizim problemimiz olacaq. Çünki İranın Türkiyəyə qarşı istifadə edə biləcəyi yeganə element tranzit yoludur. Türklər doğrudan da yolları bağlayırlar. İndi də Türkiyə-İran sərhəddinə divar çəkirlər. Uzun müddətdə Türklərlə problemimiz olacaq.
statın sonu. Daha sonra Zöhrəvənd deyib ki, bir çox səbəblərə görə Ermənistan Azərbaycanla müqayisədə İran üçün prioritetdir və Azərbaycan NATO-nun İranı parçalaya biləcəyi bir nöqtədir. Ermənilər İranın müttəfiqləridir. Tarix boyu həmişə belə olub. Azərbaycan deyə bir yer yoxdur. Bunlar doğrudan da İran Azərləridir. Əks halda onlar bu ərazini tərk etməlidirlər. Azərbaycan yenidən İrana birləşməlidir. İlhaq edilmədikcə İranı xərçəng hüceyrəsi kimi narahat edəcək. Azərlər İranlıdır, ancaq onlar öz şəxsiyyətlərini müəyyənləşdirirlər. Güya Orta Asiya türklərindəndirlər. Onların şiəliyə bağlılığı yoxdur. Namərdlər saxta tarix yazır. Biz buna imkan verməməliyik, deyə o əlavə edib. Diplomatın bu sözlərinə isə hələ ki heç bir cavab verilməyib. Ukrayna Prezidenti Vladimir Zelenski Kiyevə və Ukraynanın digər şəhərlərinə mümkün raket hücumlarına cavab olaraq nə edəcəklərini açıqlayıb. Bu barədə Polşalı həmkarı Andrei Duda ilə birlikdə keçirdiyi mətbuat konfransında danışıb. Gündəlik olaraq təhlükə var. Biz qarşı tərəfin prioritetlərini bilirik. Onlar infrastruktur obyektlərinə və ya dövlət qurumlarına zərbələr endirirlər. Rusiya bu zərbələrin sayını artıra bilər. Bizim üçün Kiyevin digər şəhərlərdən fərqi yoxdur. Kiyev vurularsa, cavab Xarkov və Zaporojyada olduğu kimi olacaq. Qarşı tərəf güclü cavab alacaq, deyə o vurğulayıb. Rusiya Prezidenti Vladimir Putin Kırımla etdiklərini bütün Ukrayna ilə etmək istəyir. Bunu Böyük Britaniyanın sabiq başnaziri Boris Johnson onlayn rejimdə keçirilən ikinci Kırım platforması sammitində deyib. Görürük ki, Putin Ukraynanın yeni ərazilərinə hücum planlaşdırır. O, bütün Ukraynanı istəyir. Artıq Kırıma etdiklərini Ukrayna ilə də etmək istəyir. O, ilhaq, saxta referendumlar hazırlayır, deyə Johnson deyib. Ukrayna ordusu Donetsk şəhərinin mərkəzinə zərbələr endirib. Bu barədə Rusiya mətbuatı məlumat yayıb. Məlumata görə zərbələr birbaşa separatçı qondarma Donetsk Xalq Respublikasının rəhbəri Denis Pushilinin oturduğu administrasiya binasına endirilib. Zərbələr nəticəsində binada yanğın başlayıb. Bundan əlavə binaya 4-6 mərminin də dəydiyi bildirilir. Denis Pushilinin sağ olduğu qeyd olunub. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 24-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-24, gündüz 32-35 dərəcə, Bakıda gecə 20-22, gündüz 33-35 dərəcə isti olacaq. Atmosfer təzyiqi 764 mm civə sunu, nisbi rütubət 50-55% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək. Şərq küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 19-24, gündüz 34-38 dərəcə, dağlarda gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.